Salam, hər vaxtınız xeyirli, gününüz uğurlu olsun. Dəyərli izləyicilərim, xoş gördük sizləri. Bugün dəyişik bir videola gəlmişəm qarşınıza. Səməni halvası hazırlayacağam. Bunu necə hazırlayacağam? Əgər bu sizə də maraqlıdırsa, buyurun izləyin. İlk öncə nə edirəm? 3 stəkan buğda götürmüşəm, təmizləmişəm və yumuşam. Bunu suda isladıram. Bu gördüyünüz artıq 3-cü günüdür. Hər bir günü çəkməmişəm, çünki video uzun olmasın deyə. 3-cü gün nə edirəm? Bunu çay dəsmalının arasına əlavə edirəm və 3 gündə bunu çay dəsmalının içində saxlayıram. Gündə bir dəfə su verməklə. Düzdür, biraz uzun prosesli bir işdir, əziyyətli bir işdir. Amma əziyyətsiz nə var ki, əziyyətinə dəyər. İldə bir dəfə hazırlanan bir şirniyyatdır deyərdim. Gördüyünüz kimi bu da 3-cü günümüz. Bu formada göyərib və bunu bir dəfə də bu formada sulayıb, sonra qablara yığacağam. Gördüyünüz kimi necə gözəl göyərib, bunları ayırıb qablara yığıram. Əziyyətə dəyər verən, videolarımı izləyən, bəyənən, şərhlər yazan hər kəsə öncədən təşəkkür edirəm. Qoyduğum buğdadan 4 qap səməni çıxdı. Gördüyünüz kimi bunları gündə səhər axşam sulayıram və üzərini bərk-bərk örtürəm ki, işıq düşməsin. Əgər işıq düşərsə, səmənimiz göyərərsə, onda onun suyu da acı olacaq. Ona görə də bunun üstünü örtürük ki, işıq görməsin. Və bu formada sulayıram. Artıq səmənələrimiz hazırdır. Mən bunları ət maşınından keçirdirəm. Videomuzu tezləşdirmişəm ki, sizlərə daha rahat olsun baxmaq. Həm də bəzi yerlərini qısaltmışam. Səmənimizi çəkdim, aş süzəndən keçirtdim və bu da suyu. Bunu da bir dəfə süzürəm yenə də. Siz bunu ələkdən də keçirə bilərsiniz. Mən süzgəcdən keçirtdim. Mənə belə rahat olduğu üçün belə etdim. Və buna qeyd edim ki, su da qatmışam. Səməninin suyuna biraz da su əlavə etmişəm. Səmənimizin suyu da hazır oldu. Keçirik xəmir yoğurmağa. Kilo yarım un götürmüşəm. Gördüyünüz kimi un qara undur, dəyirman unudur. Üzərinə biraz duz əlavə edib və səməninin suyunu əlavə edib yumşaq bir xəmir yoğururam. Səməni halvasını keçən ildə hazırlamışam, səhifəmdə var. Orada yorumlarda yazırsınız, düzdür, yazırsınız, incimirəm. Amma bəzi əlindən iş gəlməyib ağıllı məsləhət verənlərə də sözüm. Deyirsiniz ki, bakılılar belə pişirir, şəkillər belə hazırlayır. Yəni, hər kəs kimi pişirmək məcburiyyətində deyil. Bu yeməkdirsə, əgər mən bunu sevirəmsə, bunu bu qaydada da hazırlayacağam, ağız dadıma uyğun hazırlayacağam. Əgər bu ədviyyatı mən sevmirəmsə, buna əlavə edib yeməyəcəmsə, mən onu niyə əlavə etməliyəm? Qaldı ki, bölgələrə, biz tərəflərdə də belə hazırlayırlar, belə görmüşəm, belə sevmişəm, belə yemişəm və belə də hazırlayıram. Gördüyünüz kimi xəmirimiz də hazır oldu və bunu kündələrə ayırıram. Bu formada yayıram. Siz istədiyiniz kimi bunu qovura bilərsiniz. Mən bu formada qovururam. Bunu yağın içərisinə əlavə edirəm. Və bunun hər iki tərəfini qızardıram. Gördüyünüz kimi hər iki tərəfini yaxşı qızardaraq qovururam.
Artıq qovurdum, qabımıza əlavə edirəm. Ərzaqlarımızın miqdarını açıqlama bölümündə yazacağım. Keçirəm şərbət hazırlamağa. 3 stəkan şəkər tozu götürmüşəm. Stəkan ölçümüz 200 ml-dir və 2 stəkan su əlavə edib şərbəti hazırlayacağam. Şərbətimizi çox bişirmirik. Baxın, qaynara düşdüsə altını keçirdirəm. Artıq qaynayır. Altını söndürdüm. Keçirəm qozlarımızı doğramağa. Qozları da 2-3 yerə bölürəm. Qozu da doğradım, bitdi. Keçirik halvamızı hazırlamağa. İlk öncə halvamızın üzərinə sarı kök əlavə edirəm ədviyyatlardan. 1 qaşıq qarı istiot əlavə edirəm. Yarım qaşıq darçın əlavə edirəm və qozları əlavə edirəm. Ədviyyat olaraq bunları sevdiyim üçün bunları əlavə edirəm. Siz istəsəz öz ağız dadınıza uyğun ədviyyatlardan əlavə edə bilərsiniz. Və şərbətimizin içərisinə 1 yemək qaşığı tut bəhməzi əlavə etdim. Və şərbətimizi də halvanın üzərinə əlavə edirəm. Və bunu yavaş-yavaş qarışdırıram. Artıq halvamız hazırdır. Əlimlə də qarışdırıram. İndi bilirəm, yazacaqsınız ki, əlcək geyinməyib. İnanın ki, əldən təmiz heç nə yoxdur. Gördüyünüz formada bunları yumurlayıram. Bu da bizim möhtəşəm görüntüsü olan, möhtəşəm dadı olan səməni halvamız hazır oldu dəyərli izləyicilərimiz. Bir videonun daha sonuna gəldik. Paylaşdığım videolar kimlərəsə fayda olursa, videolarımı izləyərkən bəyənməyi unutmayın. Hazırlayacaq olan hər kəsə nuş olsun. Hələlik bu qədər, sağ olun, Allah'a əmanət olun.